Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı 121 saylı Laçın Seçki Dairəsindən deputatlığa namizəd Güloğlan İskəndərlidir. Güloğlan bəy ilə parlament seçkilərini müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Güloğlan bəy, xoş gəlmişsiniz. Sağ olun, minnətdaram. Salamlayıram mən sizin kollektivi, həm də bütün izləyicilərimizi. Birinci növbədə Laçın seçicilərini salamlayıram. Seçiciləriniz sizi azdan çoxdan yaxşı tanıyır. İstəyərdim ki, digər tamaşaçılarımız da sizi yaxından tanısın. Özünüz haqqında qısa da olsa məlumat verərdiniz. Olsun. Mən 1957-ci ildə Laçın şəhərində anadan olmuşam. 79-cu ildə Bakı Dövlət Universitetinin Mexanika Riyaziyyat Fakültəsini, 89-91-ci illərdə isə Rusiyada təhsil alaraq ikinci təhsilim politoloq olub, onu bitirmişəm. Universitetin sonra bir müddət müəllim, komsomol və raykom işlərində işləmişəm. 92-ci ildən Bakı şəhərində köçkünük, 10 ilə yaxın Rusiyada yaşamışam, sahibkarlığına məşğul olmuşuq. Hətta 2000-2003-cü illərdə Lipetsk vilayətində Azərbaycan diasporunun sədri seçilmişəm. Qısaca belə. Güloğlan bəy, seçki kampaniyanız necə gedir? Bilirəm ki, regionlarda soyuq hava şəraitində xüsusilə seçki kampaniyasını qısa müddət ərzində keçirmək çox çətindir. Ümumiyyətlə, necə keçir? İnsanlarla görüşərkən hansı problemləri dilə gətirdilər? Mən 2005-ci ildə deputatlığa namizəd olmuşam. Bir dəfə 2010-cu ildə yapın deputatlarının birinin qərargahını idarə etmişəm. Bu xahişlə, sadəcə bir qohum qardaş baxımından, mən əslində özüm heç bir partiyanın üzvü deyiləm. Yəni, seçki prosesindən çox kifayət qədər təcrübəm var. Bugün də seçki kampaniyasına mənim qoşulmağım heç bir təsadüf deyil. Ancaq çox ağırdır. 2005-ci ildə 2 aydır seçki müddəti, bugün isə 22 gün, bu dəfə 22 gün. 58 rayonda məskunlaşmışıq, Qaçqın rayonu kimi. 102 məntəqəmiz var. Praktiki olaraq bunları gəzmək, çatdırmaq qeyri-mümkündür. Və mən deyərdim ki, bəzən də bizə yerlərdə deyirlər ki, siz əslində prezident seçkiləri keçirirsiniz, yəni özünün həcminə görə. Fiziki cəhətdən çətindir, müşahidəçilərin təyin olunması, sənədlərin toplanması, qaytarılması, bunlar çətindir. Bütövlükdə götürdə çox çətindir. Ona görə də mən düşündüm ki, öz kampaniyamın uğurlan davam etdirmək üçün mən sizə müraciət edeyim. Və digər internet kanallarına, hansı ki, çox böyük nüfuzu var, bütün dünyada izlənilir. Və mən düşünürəm ki, bu variantına biz vəziyyətdən çıxa bilərik ki, öz sözümüzü seçicilərimizə çatdıra bilərik. Götürəndə mən razıyam. Mən özüm vaxtında həm təşkilat işdə işləmişəm, ideoloji işdə işləmişəm. Bəlkə də ən çox o enerjini, o gücü insanlardan alıram. Ona görə də birdən gedirəm saat 5-də çıxıb, gecə saat 12-də qayıdırıq. Baxırım, heç bir yorulma anlayışı yoxdur. Yenə də çalışırıq ki, ötəsindən gələk. Güloğlan bəy, qaçqın və məcbur köçkünlərimizin qarşılaşdığı problemlər ən əsasısı vətən həsrəti, yurt həsrəti hamıza məlumdur. Amma istəyərdim bilim ki, ən çox hansı məqamlara toxunurlar. Bilirəm ki, deputatlarından, keçmiş deputatlarından yəqin ki, gileylənirlər. Əsasən, hansı problemləri var? Bizim cəmaat düzdür. Əvvəllər Laçından köçüb gələndə işsizlik var idi, mənzil problemi. Bu problemlə çox acınacaqlı vəziyyətdə dururdu. O vaxtlarda biz durmadan hərəkət edirdik. Yəni, imkanımız vardı. Kömək deyilirdik, qayğı göstərirdik, əlaqələndirirdik. Bu öz yerində. Amma zaman-zaman hər kəs bir böyük bir əksəriyyəti ya dövlət tərəfindən mənzillə təmin olundu. Müəyyən ölkə prezidenti, ölkə rəhbərliyi, şəhərciklər salındı. Yəni, təbii ki, bir hissəsinin təminatını aldı, bir hissəsi işinə məşğul olmağa başladı ki, daim işləri var onların. Bəziləri artıq xaricdə yaşayırlar, yəni böyük biznes qruplar. Bütövlükdə əhalinin böyük hissəsi, bəlkə də mən deyərdim ki, bir balaca rahatlanıb. Ancaq Qarabağ məsələsində, hansı ki, rayonlarda olanda heç bir məhdudiyyət olmadan sonsuz sayda deyirlər ki, bizə torpağımız lazımdır. Hətta burada mənzillər versinlər bizə, evlər versinlər, nə verilə versinlər torpaq. Torpaq həsrəti, mən özüm də köçkünəm, təbii ki, çox yaxşı bilirəm. Yəni, bizim cəmaatımız bir mənalı şəkildə deyirlər ki, biz güclüyük, ordumuz var. Yəni, bizim qarşımıza alan nədir ki, bu ermənilərin ötəsindən gələ bilmirik. Həm də mən deyərdim ki, onlar doğru deyirlər, düzgün deyirlər. Çünki 92-ci ilin axırında
Demək olar ki, Laçını biz almışdıq. Bizim Laçınlar və bizim ölkəmizin digər yerlərini gələn həqiqətən əskərlərimiz, hətta sıravi insanlar ki, onlar hərbiçilər deyildilər. Onlar Laçını demək olar ki, almışdılar. Yəni, igiddilər, qoçaqdılar, torpağında vuruşmağı bacarırlar. Elələri vardı ki, 92-93-də 94-cü il may ayına qədər ki, döyüşüb gəlirdilər. Bizim qohumlardan da vardı, yaxınlardır. Mənim xalam oğlu Füzuli uğrunda bu Lələtəpədə 94-cü ilin yanvar ayında 4 nəfər Laçınlı bir yerdə həlak olmuşdular. Yəni ki, gələndə deyirdilər ki, biz burada qala bilmirik, döyüşə qayıtmaq istəyirik. Yəni, görür, döyüş də elədik insanların o psixologiyasında elə bir rol oynayır ki, döyüşən insanlar, ürəkdən döyüşən insanlar döyüşsüz qala bilmirlər. Yəni, biz bir xalq kimi, mən öz varlığım kimi inanıram ki, biz döyüşdə uduzmamışıq, bizi uduzdurublar o kənar, xarici dövlətlər və s. Biz düşünürəm ki, biz də öz torpağımızı qaytaracaq. Ancaq burada mən üzr istəyirəm, deməli, 2 gün əvvəl başqa bir internet kanalında müsahibə verdim Qarabağla bağlı. Orada vaxt azlığından deyim, 2 məsələyə toxuna bilmədim. Birinci məsələ ondan ibarətdir ki, Qarabağda cinayət törədən ki, erməni caniləri yoxdur. Onlardan ikisi Ermənistanın prezidenti oldu, Kaçaryan, bir də Sarkisyan. Digərləri isə müdafiə naziri oldular, baş naziri oldular, hal-hazırda Dağlıq Qarabağ arasında müəyyən vəzifələr tuturlar və xaricə sərbəst gedib gəlirlər. Yəni, mən istəyərdim ki, xalq da onu məndən soruşurlar ki, siz bir sual verin ki, buna bir lazım, belə deyim ki, hər hansı bir səviyyədə cavab verin ki, nəyə görə bu erməni cinayətkarlar ki, hərbi canidirlər, onlar haqqında beynəlxalq axtarış verilmir, onların hərəkəti məhdudlaşdırılmır, Haqa məhkəməsinə nə üçün verilmir. Bax, bir dənə ciddi məsələ budur ki, biz bugün əgər beynəlxalq güclər həqiqətən təhdid edirlər bizi bir dövlət kimi ki, sən torpaqlarını azad edə bilməsin, belə bir bilir, xalqımız da bilir. Amma yenə də hər bir canını biz dayandıra bilərik. Bu elə bizim xalqımız üçün də bir bazı sakitçilik yaradar. Həm də ermənilər də başa düşürlər ki, cinayət eləmişsən sən, nə vaxtsa onun cavabını almalısan. Digər bir məsələ, məndən tez-tez tələb edirlər ki, elə bir vətəndaş kimi. Çünki vaxtında mən ictimai işlərində kifayət qədər məşğul olmuşam. Hətta məndən tələb edirlər ki, bizi tanıyırsan da, gəlmirsən o vaxtlar döyüş meydanlarında olmasan, biz vuruşmuşuq, görmüsən, yaralanmışıq, ancaq bizə veteranlıq belə də statusu vermirlər, vəsiqəsi vermirlər. Kütləvi şəkildə bunlar yayılıb. Və eyni zamanda bizə deyirlər ki, başqa ölkələrdə baxırıq, görürük, xüsusən qardaş Türkiyə ölkədə veteranlara necə qayğı göstərirlər, həlak olanların ailələrinə necə qayğı göstərir, onların mənzil problemi olmur, ailələrin iş problemi olmur, hər hansı bir sahibkarlığına məşğul olurlarsa, dövlətin onlara faizsiz krediti olur və bütün sahələrdə həmin o deməli, müharibədə həlak olan olanın ailəsi hər cür təmin olunur və imtiyazları çox yüksək olur. Həm də təkcə müharibədə həlak olmaq yox, döyüşçülərin üzbəsurət durursan, deyirsən ki, bunlar ölümün gözünə açıq baxan, ölümün üzərinə gedən insanlar olurlar. Bunların da hər biri mənzil problemi, iş problemi, digər bu təqaüddür və s. Bu problemləri bunlar yaşamamalı. Amma çox təəssüf ki, yaşayırlar. Düzdür, ölkəmizdə bu sahədə kifayət qədər işlər gedir. Məsələn, biz ilə respublikamızı gəzəndə Şəkidə qaçqınlar üçün tikilmiş, biz gördük, şəhərciyi gördük, müasir məktəbi gördük, mənzilləri gördük, Ağcabədidə gördük. Sonra son vaxtlar bu Qobu park deyirlər, Löhbatanın yaxınlığında. Mən orada bir neçə dəfə oldum. Yəni, kifayət qədər də iş görülür, amma təəssüf ki, hələ ki, bu qənaətbəxş deyildir. Gülalan bəy, bir Qarabağlı kimi sizdən soruşmaq istəyirəm. Əslində, biz hamımız Qarabağlıyıq, biz üçün fərq yoxdur. Qarabağ hər birimizin yaralı yeridir. İstərdim bir Qarabağlı kimi bu suala cavab verəsiniz. Azərbaycan hakimiyyəti Qarabağın işğaldan azad olunması üçün hansı addımları sizcə görməlidir və indiki atılan addımlar sizi qani edirmi? Yəqin ki, bu haqda sizin platformanızda da bir bənd varmı? Ümumiyyətlə, bu haqda hansı düşüncələriniz, hansı proyektləriniz var ki, siz Milli Məclisə düşsəniz, bu məsələni qaldıracaqsınız? Mən iki məsələni əslində dedim. Yəni ki, müharibə iştirakçıları, müharibədə həlak olan ailələrinə qayıq, bu əslində bir tərbiyədir. Digər bir məsələ,
beynəlxalq deməli o cinayətkarların, yəni bu da bizim bu hakimiyyətdən əslində bizim ölkəmiz bu işləri görməli idi ki, qənaətbəxş deyildi. Bu bir. Digər tərəfdən mən ümumiyyətlə təkcə Qarabağ probleminin həllini yox, ölkəmizdə olan bu korrupsiyadır, rüşvətdir. Korrupsiya, rüşvət özü monopoliya yaradır. Çünki biz bunu sahibkarlığında azdan çoxdan məşğul olmuşuq, görmüşük də. Monopoliyanı yaradan korrupsiyadır. Çünki iri çaplı məmurlar otururlar və bütün proyektləri öz aralarında düzüb bölürlər. Əhalinin 95% demək olar ki, uzaqdır həmin o proyektlərdən. Və bütün bunların və təhsilimizdə, səhiyyəmizdə nə qədər uğurlarımız olsa da kifayət qədər nöqsanlarımız da var ki, bunları sonra ərzaq ilə təminatdır, ölkənin ərzaq təhlükəsizliyidir. Və digər problemlər var ki, onları mən saya bilərəm kifayət qədər, izləyiciləri yormuram. Ancaq demək, bütün bu problemlərin həllini mən həm bir politoloq kimi, həm də uzun illərdir, bəlkə bir neçə on illikdə əslində bunları mən araşdırıram ki, bütün bu problemlərin həlli həm bizim ölkəmiz üçün, həm də digərləri üçün azad, demokratik, həm də ədalətli seçkilərdən keçir, parlament seçkilərdən. Heç mən prezident seçkilərini, bələdiyyə seçkilərini qatmıram. Çünki ədalətli vurğulayıram. Azad, demokratik seçkilər keçirilən ölkədə o ölkənin nə Dağlıq Qarabağ tipli problemi olmur, torpaq problemi olmur, korrupsiya olmur, rüşvət olmur. Əslində, əgər xalq özünün namizədini, istədiyi namizədi o parlamentdə otursa, bundan sonra iş problemi olmur, təhsil problemi olmur, bayaq dediklərin problemlər addım-addım öz həllini atabır. Və birinci növbədə ki, bizi yaralı bir problemdir ki, inkişafımıza əslində çox mani olur Qarabağ problemi. Mən azad, demokratik və ədalətli seçkilərin keçirilməsində görürəm. Əgər xalq o seçkiləri keçirməyə hələ ki bacarmırsa, Qarabağ məsələsi də uzanacaq. Əgər biz o seçkiləri keçirdik bugün və xalq kimi dedik ki, biz keçirmişik də, keçirmişiksə, qısa müddət ərzində hətta beynəlxalq güclərdən biz duyacaq ki, onlar Qarabağ məsələsində bizə kifayət qədər güzəştə gedirlər. Həm də mən keçən dəfə də dedim və sosial şəbəkələrdə kifayət qədər çıxışlarım onu deyirəm. Hakimiyyət, əslində hakimiyyəti heç yeri gəlsə bu məsələdə qınamaq da olmaz. Əslində bir xalq olaraq günah bizdədir. Xalq, mən özümdə görürəm birinci növbədə. Mən birinci düşünməliyəm ki, bax bu torpaq, torpaq bizimdir və gücümüz çatar. Niyə azad elə bilmirik? Bunun yolu nədir? Niyə istəmirik bunu? Yolu sivil dövlətləri, sivil xalqlar qururlar. Sivil xalqların torpaq problemi olur. Heç vaxt sivil xalqın, sivil dövlətin əsarətdə onun torpağı olmur. Deməli, biz özümüzün sivil dövlətimizi qura bilməmişik. Burada da kimsə özü, üzr istəyirəm, bəlkə də izləyicilər məni düzgün başa düşməz. Biz öz tənbəlliyimizi bəzən hakimiyyətin üzərinə qoyuruq. Və mən özüm də heç hakimiyyəti müdafiə etmək üçün demirəm. Mən xalqın nümayəndəsiyəm, nə hakimiyyət partiyasındayım, nə də digər partiyalarda deyiləm. Xalqın nümayəndəsi kimi bilirəm ki, gedib məsələn axırın dəfə Şəkidə söhbət eləyirəm. Deyirəm ki, problemlərimizin açarı azad, demokratik, plus ədalətli. Ədalətli sözündə ona görə vurğuluyorum ki, çıxışımın arxasında deyəcəm nəyə görə ədalətli. Bu seçkiləri biz xalq kimi toparlanmalı, keçirməyə bacarmalıyıq. Ondan sonra heç kimi də qınamağa ehtiyac olmayacaq. Biz elə həm hakimiyyət, həm də xalq təbii ki, bir-birimizi arxalanaraq bütün problemlərimizi həll edəcəyik. Əslində, doğru məqama toxundunuz. Biz xalq olaraq evdə oturub demokratik seçki umuruq, amma seçkiyə gedib öz mövqeyimizi qoymuruq ortalığa və sonra da hakimiyyəti günahlandırırıq. Əslində, biz bir xalq olaraq seçkidə iştirak etməklə, səsimizi doğru inanacağımız insana verməklə, haradasa bu demokratik seçkiyə bir qatqı qata bilərik. Elə bu məqamda sizə bir sualım olacaq. İdarə etmə, belə deyim, icra orqanları olsun, istər bələdiyyələr olsun, istər müxtəlif qurumlar olsun. Sizin seçki kampaniyanızda sizə əngəllər törədirmi? Törədirlər kifayət qədər. Məsələn, siz, Elçin bəy, sual versəydiniz ki, bu seçkilər, məsələn, seçki günüdə nəzarət eləyək, azad keçilsin, demokratik keçsin. Mən deyərdim ki, seçki gününə qədər artıq müəyyən olur. Nə mənada? Demirəm, məsələn, bu il bir mənalı şəkildə hətta kifayət qədər müxtəlif kanallarla mən soruşmuşam ki, Yeni Azərbaycan Partiyasının nümayəndəsinə Laçında kimsə deyibmi ki, bunu müdafiəni seçsin? Belə bir söhbət yoxdur, bir mənalı şəkildə. Kim də ağzından çıxardıb deyilsə, heç 10 dəqiqə çəkmir ki, hamı məlumat var. Bu söhbət yoxdur. Bu artıq bir müsbət addımdır. Və bir il qabağa da seçkilərin çəkilməsi də bu müsbət addımdır. Ancaq ədalət baxımından, bayaq nəyə görə vurğulurdum, ədalət baxımından ədalətsizlik olur. Mənim də komandam elə bir güclü komandam yoxdur ki, 300-500 nəfərdən ibarət olsun. Bütün respublika üzrə mən seçkiləri keçirdim. Laçın
Azərbaycan rayon icra hakimiyyəti, onun müavini var. Laçın yerli Yeni Azərbaycan Partiyasının rəhbərliyi eləyir. İndi adını çəkmək istəmirəm. Əslində bütün rayonlarda belədir. Yəni bunu fərd kimi adını çəkib mən günahlandırmaq istəmirəm. Yuxarıdan verilən komandanı görünür yerinə yetirdi. Deməli bu düşüb Yeni Azərbaycan Partiyasının namizədinin yanında. Bütün respublika üzrə gəlir və əvvəlcədən deyirlər ki, məsələn, Tərtərdə filan vaxtda aldı. 2 saatdan sonra Bərdədə hazırdır. Göyçayda hazırdır. Yəni insanları təşkil edir. Kimlə təşkil edirlər? Yerli icra nümayəndələri. Onlar dövlətdən, dövlət büdcəsindən maaş alırlar. O cümlədən bizim ödədiyimiz vergidən. Amma bir tərəfli hərəkət edirlər. Bir. Digər tərəfdə məsələn məntəqədə bəziləri var ki, mən demirəm hamısı kifayət qədər ədalətli, düzgün, həqiqətən kristal olan bizim deməli 102 məntəqəmiz var ki, kifayət qədər kristal olan düzgün insanlar var. Çünki söhbətlərimdə mən onların səmiyyətini duyurdum. Amma onların da bəziləri sanki insanlarda bir fizikada bir ətalət anlayışı var. Əslində biz bunu bu sözü cəmiyyətə də işlədik. Yəni bir dənə belə deyək də bir kürəni yomaladırsan, o kürə özünün ətaləti hesabına yomalanıb gedir də belə deyək. Bu seçkidə sanki insanların çoxu deyir ki, əşə, elə yaxın nümayəndəsi varsa, elə öz-özünə gedir. Yəni, bu ətaləti biz bir xalq kimi götürməliyik ortalıqdan. Heç kim deyir ki, yaxın nümayəndəsi, mən də deyirəm ki, nə olsun ki, mən də vaxtında Komünist Partiyasının üzvü olmuşam, rakomda işləmişəm, rayonda bəlkə o 28 yaşında olanda 10 ən yüksək vəzifənin birini tutmuşam, nə olsun ki? Burada əgər ədalətli seçkilər keçirsək, nəticə də düzgün olar. Yəni, azad demokratik söhbətində mən hətta deyərdim ki, müəyyən müsbət o tendensiyalar bu seçkilərdə mən görürəm. Ancaq 22 gün anlayışı, xüsusən bizim Laçın seçiciləri üçün, Laçında namizəd olanlar üçün həddindən artıq dar bir müddətdir. Biz bu 22 gün ərzində bacarmırıq. Bəlkə də gələcək seçkilərdə indi Respublika rəhbərliyi, Mərkəzi Seçki Komissiyası nəzərə ala bilər. O rayonlar ki, məsələn, ola bilər ki, Kəlbəzərdir, Qubadlı, Zəngilan və s. Bizi kimi 58 rayonda məskunlaşan, yaşayan seçiciləri olan bir dairə üçün 22 gün çox azlıq eləyir. Mən deyərdim, elə 30 gündə müəyyən etmək olardı ki, bir 10 gündə nəyəsə həll eləyir. Bu bir və rayon icra hakimiyyətinin mən heç başçısını da qınamıram, heç bir yerdə değişdirmədik ki, o desin ki, filan kəsə səs verin. Və digər məsul işçiləri də qınamıram. Amma Yeni Azərbaycan Partiyasının həm vəzifə tuturlar, həm də ki, üzvüdürlər və deyirlər ki, biz bir aylıq məzuniyyət götürmüşük. Amma əsl həqiqətə, əslində bu öz-özünü aldatmaqdır. Yeni Azərbaycan Partiyasının rayon şöbəsinin sədri deyək və eyni zamanda müavindir. Bu adam müavindir, düşüb namizədin yanında. Bu bir reallıqdır, bu da digər reallıqdır. Amma yəni bu da bir ədalətsizlik olduğuna görə Mən deyərdim ki, o da seçkilərin nəticələrinə öz güclü təsirini göstərir. Digər tərəfdən biz, məsələn, rayonda gedib görüşlər keçirmək istəyəndə baxırdıq ki, icra nümayəndələri bizim gözümüzə görünmürlər. Amma kənardan o gələn adamlara birinə deyir ki, sənin maaşını kəsərik, birinə deyir ki, sənin qohumun filan vəzifədə işləyir. Bu, belə deyək ki, bu cür yanaşma ilə bizim görüşümüzdən mani olurdular. Və mən bununla bağlı da Əlavə mən sözümü deyəcəm o bizə mani olanlara, çıxışımın sonunda. İnzibati resurslardan istifadə edən namizədləri, belə deyim, sosial şəbəkələrdə kifayət qədər ifşa ediblər. Sonra namizədlərə verilən o müddət çox azdır, onu da başa düşdük. Amma ən çox problem yaradan təşviqat kampaniyaları çərçivəsində ictimai televiziyanın təqdim etdiyi efir vaxtının qiymətidir ki, heç bir namizədimiz, xüsusilə müstəqil namizədlərin, bir tərəf namizədlərin cibi üçün deyil. İctimai televiziyanın bu kosmik qiymətinə sizin münasibətiniz? Yaxşıdır ki, bu yaxınlarda Yeni Azərbaycan Partiyasında təmsil olunan, yüksək vəzifə tutanlardan biri dedi ki, ikinci ekran yaranıb. Bütün dünyada o cümlədən Azərbaycanda. O ölkədəki ikinci ekran yaranıb, bu ictimai televiziya olsun, yaxud da digər televiziyalar olsun, bunların bir saniyəsində 22 manatdan 60 manata qədər dəyişir. Pik saatlarının dəyişir. Hə, dəyişir. Yəni, bu sadəcə gülüşdür. Həm də ki, onların mövqeyini göstərir ki, tali yüklü bir məsələni həll edir. 5 ildən bir olur da. Sən 5 il müddət, 5 ildən bir olan və bayaq dediyimi bütün problemlərimizin açarı
azad, demokratik, ədalətli seçkilər keçirməz. Bu kampaniya, həmin o televiziyalar, həm də o televiziyalara göstəriş verənlər. Görün, düşünürlərmi ki, xalq necə istehza ilə qəbul eləyir. Çox yaxşıdır ki, siz və sizin kimi belə internet kanalları var, biz bundan istifadə edirik. Hətta onu eşidəndə heç məndən soruşdular, dedim, əhəmiyyət verməyin. Onu müzakirə də etmədik ki, 45, o demədik ki, gəlmə. Amma cəmiyyətimizdə mənəviyyətimizi pozan, xüsusən gənclərimizin tərbiyəsini pozan, ailələrin dağılmasına səbəb olan o qədər proyektlər, verilişlər var ki, onlara saatlarla vaxt ayırırlar. Yəni, bu əslində, üzr istəyirəm, düşməni burada axtarmaq lazımdır. Deputatlığa, namizədlərə, saniyəsinə 22-60 manat istəyirlər, amma kiməsə saatlarla vaxt ayırırlar. Bax, bizim cəmiyyətimizdə mən istəyirəm ki, bir cəmiyyət olaraq, bir xalq olaraq, hər birimiz bax, bu mənfaatların özü kəskin şəkildə mübarizə aparmalıyıq. Maraqlıdır ki, həmin qiymətlər təyin olunan zaman insanların orta əmək haqqı hesablanmayıb, yəqin ki, belə kosmik rəqəmlər qoyublar ortalığa. Mənim fikrimcə, bu da bir əngəldir müstəqil namizədlər üçün. Növbəti sualım, beynəlxalq missiyaların nümayəndələri ilə görüşləriniz olubmu? Çünki tez-tez partiyaların namizədləri ilə onların görüşlərinin şahidi olurum. Bizə heç dəvət eləməyiblər. Mən dəvət eləsələr də əsasən günlərimiz elə rayonlarda keçib. Bəlkə də dəvət eləsə uzaqda olardıq. Mən əslində nəinki bu beynəlxalq missiyaları indi. Bütövlükdə bəlkə də yenə də bunu məni düşünərlər ki, bəlkə də müəllim düzgün danışmır. Ümumiyyətlə, bu Avropa Birliyidir. Avropanın bizim kimi dövlətlərə münasibəti o qədər də səmimi deyil. Yəni, demokratiya sözünü deklarativ şəkildə nə qədər deyilsən işlədirlər. Bunun xeyri yoxdur. Mən heç düşünmürəm ki, ümumiyyətlə, bacarmazlar. Biz əgər 22 gün ərzində seçkini keçirir və ədalətsiz keçirsə və seçkiyə qədərsə də demək olar ki, hər şey həll olunursa, bunlar gəlib nəyi aşkar edə bilər? Bir dənə VIP kameralarına baxmağından oradan nə görünür ki? Neçə sahadan seçki? Onlar kim onu baxasıdır və kim də görəsidir? Həm də o qədər professional olublar o saxtalaşdıranlar əslində. Heç onlar istəsələr də onu tuta bilməzdir. Yəni, bu beynəlxalq missiyaların, xüsusən bu Avropa Şurası deyək və s. Bunların missiyasını mən ümumiyyətlə bizim ölkəmiz üçün, bu seçkilər üçün əhəmiyyətli hesab etmirəm. Oğlum, kifayət qədər belə deyim, seçki təcrübəniz var, ötən illərdə də belə deyim, iştirak eləmişsiniz. İstərdim, deyəsiniz, seçkidə saxtakarlıq olsa, seçkidən sonra bir namizəd kimi hansı tədbirləri görəcəksiniz, hara müraciət edəcəksiniz? Mən sual verirlər, seçicilərim sual verirlər, bəzən dostlar sual verirlər ki, sən inanıb gəlmişsən bu seçkilərə, yoxsa yox, mən deyirəm ki, mən bir vətəndaş kimi də, bir belə özümü də Laçının artıq yaşıma görə, təcrübəmə görə vaxtında işləmişəm. Mən Laçın, belə deyək ki, orta və yaşlı əhali əksəriyyəti mən tanıyır. Deyirəm ki, bu seçki bu bir mübarizədir. Evdə oturub, təmbəlləşib, yatmaqdandırsa, bu seçkilərə qoşulduq. Biz insanlarımızla getdik, görüşdük, yerdəki vəziyyəti öyrəndik, özümüz onlara məlumat verdik, gözlərini açdıq. Yəni, demək istəyirəm ki, bir nə qədər də inansaq da, inanmasaq da, ondan asılı olmaq, seçkiyə getməyə mən düzgün hesab etdim. Və düşünürəm ki, seçkiyə getmək və ümumiyyətlə ölkəni seçkilər yolu ilə dəyişmək üçün insanlarımız məlumatlandırmalıdırlar, bilgi almalıdırlar, informasiya almalıdırlar, real vəziyyəti bilməlidir. Bizim də missiyamız ondan ibarətdir. Yəni, mən qarşıma məqsəd qoymuşam ki, həqiqətən, Laçında əgər bu ədalətsizlik artıq keçib, biz onu qaytara bilmərik. Və bundan sonra da Laçın seçiciləri mənə inanıb, 47.800 seçicimiz var, məni parlamentdə otursalar əgər, bunun şansımı var, mənim şansım var, hətta mən deyərdim 50-dən yuxarıdır. Çünki əksər yerdən məlumatlar gəlirlər ki, biz Yeni Azərbaycan Partiyasının nümayəndəsini, mən əslində hallandırmaq istəmirəm, gəldi, çıxdı. O 4 il ərzində o gəlməyib, seçicilərlə görüşməyib və digər tərəfdən bəlkə də fürsətdir, mən onu deyim, həm Laçınlar üçün, Laçın seçiciləri üçün, həm də bütün Respublikamızın seçiciləri üçün. Bu adekvat sözünü bəzən mənə sual verirlər və bəzən də sual verməyəndə mən yerdə deyirəm ki, bu adekvat nə deməkdir? Bu çox maraqlıdır, çünki bizim seçicilər bilməlidirlər ki, mən Laçından adını da deyirəm də Mahir Abbaszadə. Mənim hörmət elədiyim, onu da mənim hörmətim. Yəni, bizim aramızda şəxsi münasibətlər müstəvisində heç bir problem yoxdur, ola da bilməz. Çox mərfətli, qabiliyyətli, böyük, kiçik yerini bilən ziyalı bir insandır. Ancaq çox təəssüf ki, bu parlament buraxılanda o da imza etdi ki, biz adekvat deyilik. Qoy izləyicilərimiz elə fürsətdir, Elçin müəllim, düşdü deməliyəm. Çünki hər şey bilgidən keçir, heç kimdə xətrinə deyməsin. Ölkə rəhbərliyinin yeritdiyi siyasət var.
Bütövlükdə deyək ki, bir siyasət yeridilir də, indi biz ola bilək ki, kimsə səhv düz qəbul edir, hər birimizin bir ona yanaşmamız var. Bir il qalmış parlamentin buraxılması qoyulur mərkəzdən, qoyulur və həyata keçirilir. Bunda Yeni Azərbaycan Partiyasının Milli Məclisdə təmsil olunan deputatlarının deputatlar vasitəsilə. Onlara deyirlər ki, siz yazın ki, biz adekvat deyildik. Sadə cəmaat isə bunu bilir. Adekvat olmamaq o demədir ki, ölkə rəhbərliyinin yeritdiyi siyasətə biz uyğunlaşa bilmirik, onun arxasınca gedə bilmirik, hətta mən deyərdim onu dərk eləyə bilmirik, üstünə gələrik ki, biz öz biznesimizlə məşğul oluq, sahibkarlığına məşğul oluq, heç üzr istəmiş, bəlkə də bizim üçün ölkənin o tali yüklü problemləri, heç bəlkə bizi də maraqlandırmır. Bütün bunları, bütün bu bunu yazılı şəkildə yazan adam hansı sözlə təzədən bir aydan sonra deyir ki, ay seçicilər, mən gəlmişəm təzədən sizin etimadınızı qazanıb, Milli Məclisə sizi, belə deyəm ki, sizi təmsil edəcəyəm. Qeyri-mümkündür, bu gülünçdür, bu insan şəxsiyyətinin, çox-çox istəyirəm heç kimin o izləyəcilərin xətrini, insan şəxsiyyətinin özü-özü tərəfindən alçaldılması deməkdir. Mən istəyərəm ki, lasin seçicilər də bu məqama fikir versinlər. 4 il ərzində əgər siz bu görməmişsinizsə, bundan sonra da görəsi deyilsiniz. Həm də hörmətli prezident onu Qaçınkomda bir yüksək bir vəzifə verib. Heç o vəzifəni görmək üçün o fondun sədridir. Mahir Abbaszadə kimi 4-5 nəfər lazım. Həqiqətən ağır bir işdir. Demək lazım ki, bunu qoy, sən gör, bunu da bir başqa Laçın. Heç demirəm, mən Yeni Azərbaycan Partiyasının Laçından olan o qədər layiqli övladları var ki, partiya üzvləri var ki, onun namizədini vermək olsaydı, mən heç namizədimi verməz öz namizədliyimi. Mən onu müdafiə eləyərdim. Mənim elə əsl münasibətim odur ki, sənin vəzifən var, bu işi gör, bir başqa Laçınlı da, bir bu deputatlığı bunu görsün. Və seçicilərdən də bəzən deyirlər ki, sən heç bir yerdə mən kiminəsə deməmişəm, mənə səs verin. Bu sözü deyim, mən bugün də onu demirəm. Kim istəyir sizə layiqlidir onu, amma bilin ki, məsələn, Milli Məclisdə sizin sözünüzü deyən, Qarabağla bağlı, işsizliklə bağlı, ölkəmizdə olan digər problemlərlə bağlı sizin sözünü demək həm birinci onun intellekt səviyyəsi çatmalıdır, ikinci onun iradəsi çatmalıdır, üçüncüsü o özünü şəxsi həyatı haqqında düşünməməlidir. Artıq o cəmiyyətdə özünü ilə təqdim etməlidir ki, sən bir bu ölkənin vətəndaşısan, sən əslində axsaqqalsan, sən hətta 30 yaşında deputat seçilmişsən, sən əslində axsaqqal statusunda çıxış eləməlisən. Mən belə düşünürəm, Elçin müəllim. Yoxan bəy, siz də qeyd etdiniz, heç kimə deməmişsiniz, sizə səs versin. Deməmişəm heç vaxt. Elə isə sizə efir məkanı imkanları yaradırıq və sualım belədir. Seçicilər nəyə görə sizə səs verməlidir? Mən düşünürəm ki, mənim həm təhsilim, iki ali təhsilim var, biri də politologiyadır. 22 yaşından müəllim işləmişəmsə, bu da bir ictimai bir mühitdir. Sonra digər hər yerdə işləmişəm, yəni insanlarla işləmişəm və həqiqətən enerji alıram. Mən insanları dinləməkdən enerji alıram. Onların problemlərini, hətta uğurlarını dilə gətirməkdən problem. Mənim gücüm çatar ki, Milli Məclisdə Laçın seçicilərin, bütövlükdə Laçının, Laçınlıların və tövlükdə bir addımda irəli getməklə bütün xalqımızın o istədiyini Milli Məclisdə çatdıra bilim. Orada bir reqlament var ki, orada mümkündür ki, vaxt azlığı olsun, yaxud hansı mövzular, bəlkə də onu danışmaq məsləhət deyil. Amma şükür ki, belə internet kanalları var ki, məsələn, sizin həm baxış kifayət qədərdir, həm abunəçilər kifayət qədərdir. Amma digər bizim elə dövlət televiziyalarına heç bəlkə də 10 dəfə də gücü sizinkindən zəifdir. Mən bu səbəbdən deyirəm ki, yəni mən Laçın seçicilərinin ürəyindən keçən onların problemlərini yığcam şəkildə Milli Məclisdə ifadə edə bilərəm, onların fikirlərini çatdıra bilərəm. Həm də təkcə Milli Məclis yox, istənilən bir tribunadan çatdırmaq gücünə malikəm. Bu bir. İkinci isə Laçınlara mən müraciət edirəm, bütövlükdə Laçınlara müraciət. Bir neçə dəfə də bir çalışdıq ki, Laçınları bir araya gətirək, problemlərimizi birgə həll edək. Mən düşünürəm ki, əgər mənim deputatlıq statusum olsa, insanlar artıq başqa cür yanaşacaqlar. Laçınları, Laçınlar da şükür ki, Respublikanın hər yerinə qohum olublar. Hər bir, bütün rayonlar bizimdən qohumdur və dünyanın hər yerinə də bizim insanlarımız gedirlər və uğurla da sahibkarlığına məşğul olurlar. Mən bütün Laçınların, plus Laçınların həmin o qohumlarının, dostlarının əslində bütün əhatə edir. Mümkün qədər onların bir araya gəlməsi və Laçınlarımızın problemlərini bəzən deyirlərim, filan deputata dedi, yol çəkmədi, işıq çəkmədi. Bu deputatın vəzifəsi deyil. Deputat qanunverici orqanda oturub qanunların işlənib hazırlanmasını və qəbul olunmasını məşğul olmalıdır. Amma bir həm də deputat bir ictimai fiqur kimi mütləq
həssaslıqla yanaşmalıdır ki, seçicinin hansı problemi var. Həmin problemi şərt odur ki, mən cibimdən götürüb pul verəm. Kimlərinsə vasitəsini, kimlərinsə bir araya gətirməyini, hətta mən düşünürəm ki, digər deputatlardan dəfələrlə artıq səviyyədə mən onları həll etmək gücündəyəm. Gülalım, təşəkkür edirəm və sizə seçkilərdə uğurlar arzu edirəm. Çox sağ olun, Elçin. İcazənizlə mən bir cümlədə demək istəyirəm. Mən son vaxtlar mən düşünürdüm ki, kifayət qədər mənim potensialım var, seçicilərlə görüşərəm, sözümü deyirəm. Ancaq bu 22 gün imkan vermədi bir. Digər tərəfdən ki, mənim görüşlərimə mani oldular. Həm də məsələn, lap faktından birini deyirəm, çoxunu demirəm də. Qobu Parkda bizim görüşümüz olanda, o Qobu Parkda zəng elib, qaçqın.com-dan zəng elib, ora dedilər ki, görüşə mani oldular da. Məsələn, belə-belə çox faktlar var, mən onları demək fikrim yoxdur. Ancaq bunları nəzərə almağına mən də istəyirəm də, məsələn, mən rəqib kimi, əslində rəqib deyil, biz həm də dost, qardaş kimi deyim ki, Yeni Azərbaycan Partiyasının nümayəndəsini görürəm. Mən onu bu ekrandan, onun özünü və onun ətrafında olan ki, 5 nəfər, 6 nəfər, 10 nəfər, 10 nəfərdən çox olmamaq şərti ilə bugün, sabah birisin ki, fəal seçki kampaniyası dövründə Bakıda, Xırdalanda, Sumqayıtda, ən azı 500 nəfər olan zalda mən tək onların 10 nəfərin qarşısına çıxacağım, ideoloji sayədə. Onlar resurslarına görə bəli 300 dəfə, o da rayon üzrə hakimiyyətinin resurslarıdır, büdcə idarənin resurslarıdır, onlar artıqdır. 300 nəfər onlardılar, mənim isə ideoloji sayədə bəli gücüm 300 nəfərin gücünə bəli. Mən rəsmi şəkildə onları debata çağırıram, 10 nəfər olsunlar, amma səsküy eləməsinlər də, bir-birinin sözünü kəsməsinlər. Mən də tək çıxıram, Laçınlıların gözünün qabağında biz görək. Görsün Laçın cəmaatı ki, kim o, deməli pis oğlandı. Mən amma düşünürəm ki, mən ondan daha yaxşı təmsil edərəm. Bax, bunu demək istəyirdim. Təşəkkür edirəm. Çox sağ olun, mən də bütün izləyicilərə minnətdaram. Sağ olsunlar ki, vaxt ayırdılar, səbirləri çatdı, mənə dinlədilər. Hər bir kəsə isə bütövlükdə bizim bütün xalqımıza Allahdan xoş, yaxşı nə varsa onu arzu edirəm. Minnətdaram. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı 121 saylı Laçın Seçki Dairəsindən deputatlığa namizəd Güloğlan İskəndərli idi. Sağ olun, salamat qalın.